Hissi ləzzətlər var, ha, hesab edir ki, hissidir. Hissi ləzzətlər də onların hamısında ağıl iştirak edir, bilirsiniz? Məsələn, biz görürük ağac, ha? Ağacın şəklini görürük. Ha? Həmin anda ağıl hökm edir ki, bu ağacdır, bu var, bunu artıq gözləmir, ağıl deyir. Və biz dərk eləməyimizdən ləzzət alırıq, görməyimizdən yox. Ona görə heyvan təbiət mənzərəsindən ləzzət almır. Görür də, otura bir dənə şir, baxa deyə, bəh, bəh, bulağın səs, şir belə söz deyir. Şir, bulağın səsi, onları görür. Amma hətta hissi ləzzət belə ağılla mümkün olur. Ağıl sənə qərar verir ki, bu sənin gördüyün surət filandır və ağıl ləzzət, yəni dərkdən ləzzət alırsan, görməkdən yox. Görmək müqəddim olur ona. Laboratoriyadakı mikroskopla baxırsan zərrələrə, teleskopla baxırsan böyük göy cisimlərinə, sən ləzzət alırsan, onu görməkdən yox, o zərrələri görmək. Sən ki, kəşf edirsən, düşünürsən, beynindən tapırsan, o tapmağından ləzzət alırsan. Ümumiyyətlə, ləzzət xarici faktor deyil. Adam ola bilər bir qəsrin içində, bağın, baxçanın içində olsun. Ona xoş deyilsə, könlü xoş deyilsə, o ləzzət almayacaq. Qəmli olacaq. Ləzzət məndən xarici aləmdə olan şey deyil. Ləzzətin qaynağı olmamalıdır. Qəlbdə qəm olsa, sən şad deyilsən. Xarici aləm təsiri ola bilər sənin şadlığı, olmaya da bilər. Amma qəlb şad ola bilər, xaricdə heç bir səbəb olmadan razısınız. Şadlıq içdən gəlməli olan bir xüsusiyyətdir. Ləzzət o qədər də vasitələrə ehtiyaclı deyil. Ləzzətin mənşəyi insanın daxilidir. Ləzzət haldır. Xarici aləmdəki şeylərdən də sevinəndə onun mənim içimdə olan təsiri məni şadlandırır. Xarici aləm öz-özlüyündə şadlıq mənbəyi ola bilməz. İnsan olmasa, ümumiyyətlə, ləzzət anlamı var. Həmin təbiət, həmin şey varsa, sənin onun haqqında idrakın olmasa, insan adlı varlıq olmasa, ləzzət mənasını itirir. Kompüter bir filmi qoyursan, içində baxırsan, kompüter o filmdən ləzzət alır, yox. Çünki idrakı yoxdur. Ləzzət idrakdan alınır, sürətlərdən yox. İdrak ləzzət verir insana. İdrakdan gəlir. Ümumiyyətlə, çalışaq ki, xaricdəki amillərə reaksiya verərək yaşamayaq. Bizim həyatımız bir sözədir, reaksiya vermək. Bir ingilis alimi deyir ki, meymun kimi olmayaq, adam kimi olaq. Deyirlər necə? Meymun görürsən, bir şey üçün üzündə reaksiyalar edir, heyvanlarda var, meymunda xüsusən. Deyir, biz də bir meymun kimi otururuq televizor qabağında, qutunun qabağında baxırıq. İşimiz reaksiya verməkdir, oradan əmr gəlir, gülün, gülürük. Oradan əmr gəlir, qorxun, qorxuruq. Deyir, həyat reaksiyalardan ibarət olmamalıdır. Həyat reaksiyadan ibarət olmamalıdır. Əksər insanların həyatı reaksiyadan ibarətdir və bəziləri oturur tədqiq edir. Deyir, adamlar nəyə reaksiya verir? Elə deyir, idarə edirlər adamlar. Ona görə görürsən, bir toplum bir şeyə gülür, bir şeyə ağlayır, bir şeyə inanır hamısı. Bir yerdə hamısı mənasız şeyə gülür, mənasız şeyə ağlayır. Çünki reaksiya verən cəmiyyətdə ancaq. Reaksiya verən. Passiv. Cəmiyyətdir də bunun. Nəsə kənardan olsun, bu ona reaksiya vermək. Bunun həyatı bundan ibarət olur. Amma ləzzət idrakdan olmalıdır, dərkdən. Ən şiddətli ləzzət budur.